Əziz dostlar, əziz izləyicilər, sizi bugün cümə günü münasibəti ilə səmimi qəlbdən təbrik edirik. Bərdə rayonunda Lənbəran kənd Hacı Həmid adına cümə məscidinin imamı Hacı Əkrəm əfəndinin cümə xütbəsini sizlərə təqdim edirik. Zəhmət olmasa hara kimi dinləyin, paylaşımlarımıza şərh yazın, like edin və paylaşın. Hər birinizdən kanalıma abunə olmağı, şərh yazmağı, like etməyi və paylaşmağı rica edirəm. Nəzərinizə çatdırıram ki, Hacı Əkrəm əfəndi Azərbaycan Respublikasından kənarda dünyanın bir çox yerlərində, eləcə də Azərbaycanımızda böyük İslam alimlərindən sayılan Meyral əfəndinin, Molla Mustafa babanın, eləcə də Məhəmməd Rüşdünün, həmçinin onların nəvəsi nəticəsi olan rəhmətli Tahir əminin oğul evladı olan Hacı Əkrəm əfəndi Lənbəran kəndimizin mənəvi ağsaqqalı hər birimizin böyük qardaşımızdır. Hər birinizdən rica edirəm, cümə xütbəsini axıra kimi baxasınız, şərh yazasınız, like edəsiniz və paylaşasınız. Axıra kimi baxanlara, dəyər verənlərə bütün qəlbimizlə təşəkkür edirəm. Allahümmə səlli alə Muhammed və alə əli Muhammed. Əuzu billahi minəşşeytanirracim, bismillahirrahmanirrahim. الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا وسيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له نشهد أن لا إله إلا الله وحده لا شريك له ونشهد أن محمدا عبده ورسوله الله سبحانه وتعالى bizden ve bütün Müslüman kardeşlerden kabul eylesin. Allah سبحانه وتعالى bizleri üzü ax bəndələrdən qərar versin axirət günü inşallah. İbadətlərimizi, itaətlərimizi qəbul eləsin. Doğru yoldan saptırmasın. Amin. Bugünkü mövzu, bu mövzu haqqında bir dəfə danışmışıq. YouTube-da da var. Bugün bir qədər fərqli formada inşallah bir də bu mövzuya müraciət edəcək. Çünki çox geniş mövzudur. Şükür və təvəkkül mövzusu. Demək olar ki, ən ümdə ibadətlərdən, ən ümdə vəzifələrdən biridir şükür etmək, təvəkkül eləmək. Bəndəlik haqlarından demək olar ki, birincisidir şükür etmək, təvəkkül etmək. Bu isə o deməkdir ki, insanda olan şükür duyğusunun təməlində təvəkkül anlayışı durur. Yəni, bunlar hər ikisi paralel çəkilir. Anlayış, şükür, təvəkkül. Yəni, bir şeyi əldə etmək istəyən şəxs bütün, bunun üçün lazım olan bütün şərtlərin yerində yetirilib, nəticəni Allahdan istəməsi şükürün bir növüdür. Yəni, bir insan imkanı daxilində olan işi görür, əlindən gələn qədər səy edir. İmkanı xaricində olan iş üçün sığınır Allaha. Məsələn, şükür edir, dua edir, bir işə çatmaq üçün, bir hədəfə çatmaq üçün dua edir, ancaq bununla da boş durmur, çalışır, çaba sərf edir, imkanı daxilində olan işləri görür, imkanı xaricində olan işlər üçün sığınır Allaha. Təvəkkül etmək nə deməkdir? Vəkil sözündən götürülüb. Yəni, sən bir çətinliklə rastlaşmışsan, onun öhdəsindən sən gələ bilmirsən, vəkil tutursan. Bizim haqqımız, hüququmuz pozulanda gedib məhkəmədə bir vəkil tuturuq. Özümüzdən savadlı, özümüzdən qabiliyyətli bir adamı vəkil olaraq tuturuq. Allah da buyurur ki, Quran-ı Kərimdə İnnəllaha əhsanul vəkil. Həqiqətən Allah ən gözəl vəkildir. Yəni, hər şeydə ona güvənmək, yəni hər bir işdə ona güvənmək, təvəkkül etmək deməkdir. Şükür sözü də dilimizdə yaxşılığa qarşı minnətdarlıq anlamını verir. Ancaq şükür eləmək o demək deyil ki, elə Allah bizə bir nemət verəndə biz şükür eləyək. Eyni zamanda alanda da şükür etməyi bacarmalıyıq. Ümumiyyətlə, başımıza hər nə gəlsə, ona şükür etmək durumundayıq. O şükür Allah bizdən qəbul eləyər. O bir həsənə, Allah tərəfindən bir ehsan toxunulanda bizə bir, ya onda şükür eləməyə nə var ki? Gərək hər anın üçün şükür eləməyi bacarasan. O bizim gözəl bir şairimiz var, Ramiz Rövşən. Yaxşı bir şeiri var onun.
Şükür hər ötən axşama, hər gələn sabaha şükür. Şükür çinimdə başıma, başımda papağa şükür. Qapım döyülür deyəsən, cəllatmısan, əcəlmisən, hər kimsənsə xoş gəlmisən, hər gələn qonağa şükür. Buyur, boynumu baltala, geçsəm də qara torpağa, yenə də lənət şeytana, yenə də Allaha şükür. Yəni, nə ilə rastlaşırıqsa, şükür eləmək durumundayıq. Əks halda, yəni şükrümüz tamamlanmır. Peyğəmbərlərin həyatına baxsaq, həyatları nə ilə keçib? Həmd etmək. Peyğəmbərimizin, məsələn, Muhammed sözünün mənası nə deməkdir? Həmd edən, çox şükür edən, çox səna edən. Bir gün Həzrəti Ayşə, salamullahu aleyha, belə bir söz deyirsən, deyir, bir məsum adam sən günahsın, nə qədər namaz qırırsan, nə qədər bir belə olmaz, bir belə çox sən şükür etsən, deyir, nə deyirsən, deyir, şükür edən bəndə olmayayım, mən deyir. Şükür edən bəndələrindən gözəli mən olmayayım, deyirsən. Yəni ki, şükür etmək ən böyük ibadətdir, ən böyük işdir. Çünki şükür etmək nə ilə tamamlanır? Hər bir şeyin nemətin Allahdan olduğunu dərk eləməklə. Allahdan olduğunu dərk eləməklə. Kim deyir, bir şey əldə edərsə, Peyğəmbərimizin hədisidir, o nə boyda olursa olsun, miqdarı nə boyda olursa olsun, dəyəri, onu əldə edən kim anında əlhamdülillah deyərsə, bir dənə o əlhamdülillah dediyi sözün dəyəri o nə boyda olursa ondan üstün olar. O əldə elədiyindən üstün olar. Və şükür etmənin ən önəmli xeyirlərindən biri də odur ki, şükür insanda paxıllıq və qibtə hisslərini azaldır. Peyğəmbərimiz nə deyir? Deyir, özünüzdən deyir, yuxarı adamlara, imkanlı adamlara baxıb həsəd aparmayın, sizə verdiklərimizə üzərində düşünün və şükür edin. Və bilin ki, Allahın sizə qərar verdiyindən xeyirli bir şey yoxdur sizin üçün. Yəni, nə durumdasansa, nə biçimdəsənsə, elə sənin üçün faydalı olan oymuş. Ona görə şükür elə. Başqa bir ayədə nə deyir? İnsanlar deyir, Quran-ı Kərimdə Allah Teala buyurur, Bəqərə surəsi 172-ci ayədə, Bismillahirrahmanirrahim, deyir, əgər Allaha ibadət edirsinizsə, elə bu nimətinə görə ona şükür edin. Yəni, halalını halal bilirsinizsə, haramını haram bilirsinizsə, iman eləmişsinizsə, elə bu nimətinə görə ona şükür edin. 6000-ə yaxın Lənbərənin əhalisi var. Bu cür mühtəşəm məscidimiz var. Gələnlər, ibadət eləyənlərimiz də çox su, hərəsi bir tərəfdən zəhv vurdu ki, orada başım qarışdı, burada başım qarışdı. Budur da gələn budur. İman eləyən budur, iman eləyən sayısı budur. İman eləmək ən böyük möcüzədir. Bir insanın iman eləməsindən böyük möcüzə yoxdur, mən tanımıram. Ki, birdən Allahı dərk eləyə, bəsirəti açıla, halalı halal bilə, haramı haram bilə eləsin də bu ətrafımızda eləsin. Ona görə deyir, elə Allahın bu nemətinə görə nə qədər məsafə qət edib gəlmişsiniz. Elə bu nemətinə görə Allaha şükür edin ki, Allah sizi minlərin, on minlərin içindən seçir, qərar verir, iman elətdirir, iman doyulsunu dadırır. Ancaq Peyğəmbərimiz nə deyir? Şükür təkcə Allaha eləməklə tamamlanmamalıdır. Allahın nemətinin sizin əlinizə gəlib çatmasına vəsilə olan insanlara da təşəkkür eləməyi bacarın. Çünki deyir, insanlara təşəkkür eləməyən Allaha da təşəkkür eləyə bilməz. Belə bir hədisdə var ki, Peyğəmbərin gördüklərindən utanmayan, görmədiyindən də utanmaz. Və ən önəmlisi, Allah Taalaya edilən şükür neçə-neçə bəla və istirab da dəf edir. Elədiyimiz şükür sayəsində bir neçə bizə gələn bəlalardan və istirablardan da amanda qalırıq. Şükürün önəminə baxın. Və şükür, şükür etmək, hər türlü nemətin gəlişinin qapısının açarıdır. Peyğəmbərimiz nə deyir? Deyir, şükür deyir, bərəkətinizi artırar, ruzunuzu artırar. Artmasını istəyirsinizsə şükürümüzü qol edin.
şükür eləməklə dilinizi, dodağınızı nəmləndirin, qurbağa qoymayın. O, bütün ruzilərin və nimətlərin qapısının açarıdır. Təvəkkül. Təvəkkül Allah-u Teala'ya təvəkkül edən əməl salih bəndələr işlərində yalnız Allaha güvənərlər, səbəblərin də, nəticələrin də bir olan Allah tərəfindən olduğunu bilər və buna qəlbən inanarlar. Əbəs yerə deyir ki, müqəddəs kitabda Allah Teala Ənfal surəsi 2-ci ayədə buyurur. Möminlər, bismillahirrahmanirrahim, möminlər o kəslərdir ki, Allahın adı çəkiləndə onun heybət və əzəmətindən ürəkləri qorxudan titrəyər. Allahın ayələri oxunduğu zaman həmin ayələr onların imanlarını daha da artırar. Onlar ancaq öz Rəblərinə təvəkkül edər. Bir şey unutmaq lazımdır ki, əgər Allah istəməsə, biz heç nəyə nail ola bilmərik. Peyğəmbərimiz nə deyir? Deyir sizin ətrafında qızdaşı bütün sizi sevənlər. Hamısı bir yerə yığılıb. Sizə xeyir vermək istəsələr, and olsun Allaha, Allahın yazdığından artığını verə bilməzlər. Sizin ətrafınızda olan düşmənlər, sizə buğuz edənlər, qəzəb edənlər yığılıb sizə pislik eləmək istəsələr, yenə də Allahın yazdığından artıq edə bilməzlər. Çox gözəl nəzmə çəkir bunun Nizami Gəncəvi. Allaha deyir ki, adımız bəndədir, qulunuq əlbət. Qulların borcudur ağaya xidmət. Bizim adımızı sən pozsan əgər, kimsənin əmrini rədd edə bilər. Ey Rəbbim, sən hansı başı ucaltsan, əyə bilməyəcək onu bir insan. Qəhrinlə sən kimin əysən boynunu, kimsənin köməyə dikətməz onu. Bax, o qəhrə, o qəzəbə tuş gəlməmək üçün elə şükür etmək lazımdır, istiqamətlənmək lazımdır. Ali İmran surəsi 160-cı ayədə Allah Teala buyurur. Əgər Allah sizə yardım edərsə, heç kəs sizə qalib gələ bilməz. Yox, əgər sizi zəlil edərsə, ondan sonra kimsə sizə yardım edə bilməz. Buna görə də müminlər yalnız Allaha arxalansınlar və ona təvəkkül etsinlər. Bəşərə arxalanmaq, yəni filan qohum, filan dost, filan tanış, kimə arxalansaq, müminlər üçün daha səciyyəvidir bu, Allah bizi onunla vuracaq. Bizi onunla vuracaq. Yusuf Peyğəmbər dedi, mənim 11 dənə qardaşım var, kim mənə nağara bilər? Sığınırdı, qardaşlarına güvənirdi, öyünürdü. Qardaşlarının əli ilə Yusufu vurdu, saldı quyuya. Dərs keçir Allah bizə ki, yəni sığınırsan mənə sığın. Çünki sən sığındıqların da mənə sığınır. Hamısı mənə mühtaçdır. Və Peyğəmbərimiz nə deyir hədisində? Siz əgər layiqli bir şəkildə Allaha təvəkkül etsəydiniz, quşun dindiyində də olsa Allah sizin rozinizi yetirərdi. Quşlar kimi rozinizi yetirərdi. Səhər evinizdən ac çıxar, axşam evinizə tox dönərdiniz. Bayaq dedik, səbir, təvəkkül, şükür, bunların hər üçü elə eyni anlam, eyni məna kəsb edir. Səbr etməyin özü də. Kim haram istəklərə qarşı, yəni pis istəklərə qarşı səbir göstərməklə axtarılan şükrün arxasıca gedərsə, o növbəti bəralardan damanda qalır. Xoşa gəlməyən nəfsin istəyinlə dalıca gedənlərin hamısının həyatı risklidir. Məsələn, sürətlə varlanmaq eşqi ilə oğurluğa gedir biri. Nə qədər profesional oğru olsa da bir tərəfdə bir açıq yeri qoyur. Üzr istəyirəm, zinakar birisi, öz halalı ilə yetinməyən, getdiyi yol Allah tərəfindən lənətlənmiş bir yol olmağa bir yana riskli.
fırıldaqla, kələklə, aldatmaqla, haram yollarla hansısa bir mətləbə çatmaq istəyənlərin hamısının həyatı riskidir. Kim bunlara səbr edib, dözüb, bu haramlardan çəkinirsə, təbii ki, növbəti bəlalardan damanda qalar. O çox gözəl bir, o Cübbəli Əhməd Hocanın gözəl bir sözü var. Deyir, vallahi billahi, deyir, bu cənnətə düşmək, cəhənnəmə düşməkdən asandır. Nə var cənnətə düşməyə? Biri var, odun yanından keçib gedəsən, biri var, özünü oda atasan. Odun yanından keçib get də, yəni özünü niyə oda atırsan ki? Bundan ötürü də səbirlə, təmkinlə, şükürlə, əxlaqla bir ömür eləmək lazımdır. Şeytan tərəfindən qəlbimizə bir xoşa gəlməyən istək dolduğu vaxt səbr etmək və Allaha güvənmək və şükür etmək. Çünki çox gözəl bir söz var. Deyir, həyat bir yoldur. Çox kesməkeşli, uzun bir yoldur. O yolda səbir gərəkir, şükür gərəkir, təvəkkül gərəkir, dua gərəkir. Bunlarsız o yola çıxdınsa, vay sənin halına. Bu yolda səbir, şükür, təvəkkül və dua tutanacaqlardır bunlar. Yapışdıqlarımızdır, tutanacaqlarımızdır hər bir müminin. Və nə deyir Allah Teala? İnnallaha məəs-sabirin. Həqiqətən deyir Allah Teala səbr edənlərlədir. Səbir və namaz vasitəsilə, dua vasitəsilə məndən istəyin. Yolları görsədir bizə açıq-aşkar. İnnallaha əhsanul vəkil. Allah ən gözəl vəkildir. Başqa biləni, başqa güvənilirini axtarma. Onu axtar, onu tap, ona güvən. Çox böyük Allah dostlarından biri deyir ki, iman etmək təslimi, təslim təbəkkülü, təbəkkül də dünya və ahirətin xeyirlərini doğurur. Bir də təkrar deyirəm, iman etmək təslim olmaq Allaha, təslimiyyət təbəkkülü, təbəkkül də dünya və ahirət saadətini doğurur. Qazandırır. Bayaq dedik ki, yol uzundur. Səbir, şükür, təvəkkül, dua. Hansı dua? İnnallaha əhsanul vəkil. Birinci bu dua, ikinci həsbinallahu ni'məl vəkil. Yəni ki, Allah bizə yetər, ona gözəl vəkildir. Bu duyğuda olmaq, bu düşüncədə olmaq. Allah Subhanahu və Teala özü bizim bütün dualarımızı, şükürlərimizi qəbul eləsin. Ona doğru bəndəlik etməkdə əzmimizi sabit eləsin, səbrimizi qüvvətli eləsin. Allah Subhanahu və Teala bizdən törənənləri İslam üzrə törətsin, ölənlərimizi də iman üzrə öldürsün. Əs-salamu aleykum və rəhmətullahi və bərəkatuh. Əziz dostlar, əziz izləyicilər, bu edilən dualara milyon kərəm amin deyirib, Allahdan Azərbaycanımızın bayrağını hər zaman uca olmasını, şəhidlərimizə rəhmət, cənnət və nur dolu əbədi həyat, qazilərimizə şəfa dilərik. Hacı Kərəm Əfəndinin kəndimizin mənəvi axsaqqalı olan hər birimizin dəyərlimiz, böyük qardaşımız qədər çox sevdiyimiz Hacı Kərəm Əfəndinin 2023-cü ilin cümət xütbəsini sizlərə öz kanalımda, Baxışış Müəllim kanalında sizlərə təqdim etdim. Xahiş edirəm video linki hər kəsə paylaşın, şərh yazın, like edin və paylaşın. Axıra kimi baxanlara, dəyər verənlərə bütün qəlbimlə təşəkkür edirəm. Yerləri və göyləri yoxdan var edən Allah sizə, bizə, bütün Muhammed ümmətinə, Azərbaycanımıza yar olsun. Amin.